Salam aylar, xoş gördük hər birinizi. Hər zaman biz sizi studiyadan salamlayırıq, amma bu dəfə isə qonağımızın məkanına təşrif buyurmuşuq. Qonağımız azərbaycanlı yazıcı Rövşən Abdulloğludur. Rövşən müəllim, xoş gördük sizi. Necəsiniz? Çox sağ olun, yaxşı, yaxşı. Gənclərimizi necə salamlayacaq? Çünki adətən yaradıcı insanlar gənclərə bir məxsusi salamlar ötürür. Mən də belə deyim də, həmişə, məsələn, bu verilişin başlanğıcında həmişə bir salamlama olmalıdır. Bu salamlama həmişə çətin alınır kitabın əvvəli kimi. Yazıçının gözəl əsəri nə zaman yaranır? O zaman ki, o özünü zorlamadan, təbii olaraq içindən gələn hissləri əsərə köçürür və elə əsəri həqiqətən də gözəl alır. Məsələn, kənar amilləri insan düşünəndə əsəri alınmır. Mənim özümdə də həmişə əsərdə o yer gözəl alınır ki, onu İçimdən gəlir, içimdən gələn hissləri və düşüncələrimi, bədaiyyətən gələn düşüncələrimi qələm alıram, o həqiqətən də alınır. Və həmin məqamda birinci sözdən sonra gələcək ikinci sözü mən adətən düşünmürəm. Birinci sözü yazırsan, ondan sonra da onun ardı gəlir. Sonra da görürsən ki, gözəl bir əsər alındı. Əsərlərinizin bestsellerə çevrilməsinin səbəbi məhz budur? Əgər yazıcı düşünsə ki, məsələn, mən bestseller yazım, məncə o əsəri yaza bilməyəcək. Yəni, hədəf insanın işinə 100% təsir göstərir. Mən heç vaxt fikirləşməmişəm ki, mən bestseller əsəri yazım və yaxud da çox tanınım və yaxud da bu kitabı hamı oxusun. Yəni, ancaq insanların yəni, alması üçün bu kitabı yazım. Elə şey düşünməmişəm. Düşünməsəz də, amma buna nail olursunuz. O təbii olaraq, o artıq işin ikinci hissəsi olur. Sən başqa şeyi düşünürsən. Məncə, biraz haradasa humanist bir düşüncə olmalıdır yazıçının. Orada humanizmlə kənar fikirlər olsa, insan biraz egoistcəsinə davransa, o işi yaxşı alınmayacaq. Bəs deyə bilərikmi, sizə burada aldığınız psixologiya təhsili kömək eləyib? Bütün yazıçıların bilməli olduğu bir neçə mövzular var, onlardan biri də psixologiyadır. Əgər insan psixologiyasını bilməsə, bizim əsərlərimiz süni alınacaq. Orada personajların təsvirlərini canlı verə bilməyəcək, onların keçirdiyi duyğuları belə orada layiqincə biz orada təsvir eləyə bilməyəcək. Reislər üzərində uzanmış adam əsərində orada belə bir hadisə keçir. Deməli, personajlardan biri Adriana adında bir xanımdır, Serbiyalı bir xanımdır və Serblərlə Bosniyalılar arasında, Boşnaklar arasında uzun müddət Balkanlarda bir ixtilaf, bir münaqişə olub. Deməli, bu müharibə ərəfəsində bu Serbiyalı xanım həbs düşərgəsinə düşür və həbs düşərgəsində bu qadın təcavüzlə qarşılaşır. Təcavüzlə qarşılaşanda orada elə bir səhnə keçir də, təcavüz halında bu xanım hansı hissləri keçirir. Bunu yazandan sonra xanım oxuculardan çoxlu sayıda mən məktublar aldım və orada çoxları bu sualı mənə ünvanlayırdılar ki, düşündüyü ki, əgər bir xanıma doğrudan başına elə işlər gəlsə, eynən oradakı kimi davranar. Və sonra deyirlər ki, mənə maraqlıdır ki, bəs necə olub ki, siz bu şeyləri orada canlandıra bilmişsiniz? Bunu konkret mən deyə bilmərəm ki, məsələn, bu sadəcə olaraq təxəyyülün nəticəsindədir. Bunun üçün mütləq olaraq sənin hansısa bir psixoloji bir biliklərin olmalıdır. Qadın-kişi psixologiyası haqqında biliklərin olmalıdır ki, ondan sonra bu məlumatlar əsasında sənin təxəyyülün hansısa bir hadisəni bir canlandıra bilsin, obrazı canlandıra bilsin. Gözəl yazıçının ilk şərti mən düşünürəm ki, mütləq olaraq geniş bir sahədə mütaliəsi olmalıdır. Əgər cəmiyyətlə əlaqəli mövzuları qələmə alırsa, sosiologiyanı bu bilməlidir. Tarixi mövzulardan yazırsa buysa, güclü tarixçi olmalıdır. Yəni, mümkün deyil ki, tarixi biliklərin bir yazıçının olmasa, ancaq gözəl tarixi əks elətdirən bir roman qələmə alsın. Bu mümkün deyil. Rövşən müəllim, ixtisaslardan danışırıq. Sizin də ixtisasınız əslində iqtisad sahəsi üzrə olub. O təhsili almışsınız, amma sonradan o işdən yan keçmişsiniz. Niyə? Özümü tanıyandan mənim həmişə psixologiya marağım olub. Hətta İqtisad Universitetində mən oxuyanda da insan psixologiyası, cəmiyyət, cəmiyyətdə gedən proseslər, bu mövzular mənim üçün həmişə aktual olub. Fəlsəfə, mən bu sahələrdə orta məktəbdən bu tərəfə həmişə mütaliə eləmişəm, araşdırmışam. Hamı kimi gənc yaşlarımda, indi də gənc idi, yəni belə ki, hərdən danışır, yəni keçmiş illərə baxanda bir hədəf olur. Bu hədəf bəzən öz istədiyimiz hədəf olmur. Bu hədəf mümkündür valideynin istəyi əsasında formalaşsın. Mümkündür dostlarımızın istəyi əsasında formalaşsın. Mümkündür cəmiyyətin bizə təqdim elədiyi bir hədəf olur. Məsələn, cəmiyyətdə
hansısa bir sahə çox populyarlaşır, o vaxtı o sahəyə güclü bir axın baş verir. Ancaq mümkündür ki, bir insan üçün uyğun olsun, başqası üçün uyğun olmasın. Mütləq olaraq peşə seçimində biz öz psixoloji faktorlarımızı, həyatdan istədiklərimizi nəzərə almalıyıq. O vaxtı bir belə bir bizim ən azı bizim məktəbdə bu sahəyə qarşı bir maraq var idi. Bir tibbə, bir də ki iqtisadiyyat sahəsinə. Anam da mühasib olduğuna görə bu sahə hardasa biraz ailədə bu sahəyə maraq var idi və ətrafdan da təsirlər. Fikirləşdim ki, mən yaxşı iqtisadiyyatçı olaram. Bu sahəni seçdim, ancaq həmişə də marağım dediyim kimi fəlsəfə mövzularına olub, düşüncə ilə əlaqəli məsələlər olub. Paralel kitablar da oxuyurdum. Bir müddətdən sonra gördüm ki, yox da, mən iqtisadiyyat sahəsində özümü görmürəm. Sonunda peşman olsam, heç kəsə mən ittiham eləməyəcəm. Deməyəcəm ki, bu anama görədir, bu valideynimə görədir, məni məcbur elədilər. Qınayacağım bir şəxs olmayacaq və o yolu mən rahatlıqla qəbul edəcəm. Belə bir təlim fikirləşmişəm. Necə müəyyən edək ki, insan öz həyatını yaşayır. Bir çox insanlar öz həyatını yaşamır. Bunun yaşadığı həyat ya başqasının həyatıdır tamlığı ilə, ya da ki, bir neçə şəxslərin kompleks həyatıdır. Ancaq öz həyatını özü kimi yaşamır. My Way belə bir musiqi var. Mən onu Reislər üzərində uzanmış adam əsərində də orada göstərmişəm. Yəni, mənim yolum. İnsan öz yolunu, əgər özü bildiyi kimi getsə, keçmişə deyir, qayıdıb, mahnının mənası bu cürdədir. Keçmişə qayıdıb baxıram, görürəm ki, bu yolda mənim səhvlərim olubmu? Olub. Baxmayaraq öz yolumda, ancaq keçmişə baxıram, görürəm ki, səhvlərim olub. Deyir, ancaq mən öz bu səhvlərdən mən narahat olmuram. Ona görə ki, bu mənim öz yolumdur. İnsan öz yolunu getdiyinə görə çuxura düşür, ancaq o çuxurdan daha tez çıxır. Və keçmişə baxanda görür, 100 dənə belə çuxurlara düşüb. Ancaq ürəyi rahatdır, çünki özü istədiyi kimi bu yolu yaşayıb. Yox, mən baxıram keçmişə, görürəm ki, çuxurlara düşmüşəm, ancaq bu yol mənim yolum olmayıb, o məni narahat eləyəcək. Və o vaxtı da qurbanlıq bir şəxsi axtaracam. Və onda başlayır insanın daxilində üsyan, kimisə qınamağa, nədənsə narahat öz olmağa. Öz yolu olmur. 40 yaşında insanların keçirdiyi psixoloji böhranlar daha çox ondan əlaqəlidir ki, mən bu yaşa qədər gəlmişəm, heç bir nailiyyət əldə eləməmişəm. Çünki ömrün çoxu gedir axı. Və bu vaxtda insanda bir ontoloji mövzular başlayır insanı düşündürməyə. Yəni, özü və yaradılışı ilə əlaqəli mövzular. 40-45 yaşlarında. Və onda insan geriyə bir dönüş edir keçmişinə. Ki, bu yaşa qədər gəlmişəm, mən bu yolu necə gəlmişəm? Əgər öz yolu olmasa, başqalarının diktəsi ilə getdiyi bir yol olsa, insanın içində o üsyan daha da şiddətlənir və istəyir ki, kiminsə üzərinə töksün. Və insanın özü ilə ixtilafı bax o zaman yaranır. Psixologiyada belə bir anlayış var, insan özü ilə vəhdətdə olmalıdır. Bax, ilk olaraq dostluğu özümüzlə eləməliyik. Əgər mən özümlə dost olmasam, ətrafımda nə qədər də çoxlu insanlar olsa və məni başa düşsələr də, mən heç kəsi başa düşməyəcəm. Özümü də başa düşməyəcəm. İnsan özü ilə barışırdı olsa, özünü olduğu kimi qəbulləsə, indiki dövrdə bax, zahiri faktorlara görə komplekslərin artmasını biz müşahidə edirik. Çünki cəmiyyət bizə elə ideal bir qadın və kişi nümunəsi təqdim edir ki, mən özümü onunla uyğun görməyəndə artıq başlayıram bir sıxıntıya, bir gərginliyə düşməyə. Ancaq insan özü ilə barışanda necə olur? Özü necə varsa elə qəbul edir. Özünü necə var qəbul etdiyinə görə bu insan daha rahat olur. Bir çox malları biz alırıq ki, onlara ehtiyacımız yoxdur. Düzdür. Maslow'un insanların ehtiyac piramidası var, məşhur bir piramidadır. Yəni, hər bir insan nəyə ehtiyacı var? Onlar ödənilməsə, insanda ciddi psixoloji problemlər yarana bilər. Deməli, əgər bir ədəbiyyatçı, bir hansısa bir alim əsər yazırsa, o insanların zəruri ehtiyacına xitab edir. Bu, süni ehtiyac deyil. Bu, mütləq olaraq zəruri bir ehtiyacdır. Zəruri ehtiyac əgər ödənilməsə, insanda ciddi psixoloji problemlər yaranır. Həyatında narahatçılıqlar mütləq olaraq yaranacaq. Kitabı nəyə görə mən psixoloji mövzularda yazıram? Hətta romanlar belə bizdə psixoloji romandır. Abadon intellektual detektivi də onun yerində psixoloji və intellektual rəngi detektiv rəngindən daha çoxdur. Bəzən məndən soruşurlar ki, Abadon detektividir, ancaq o qeyri-adi detektivdir. Adi məişət detektivi deyil. Hansı ki, oxucular daha çox məişət detektivindən tanışdılar. Mən deyirəm ki, mən ümumiyyətlə o əsəri qələmə alanda
sadəcə detektiv əsəri qələmə almaq istəmədim. Mən özüm istədim ki, bu psixoloji intellektual çalarları daha qabarı olsun. Ona görə ki, o tərəflərindən oxucu daha çox faydalanacaq. Qarşıda bizi hansı roman, əsər gözləyir? Yəni elə birisi varmı ki, onu sırf olaraq bizə bildirəsiz, onunla bağlı gənclərə ekskluziv açıqlamanızı verəsiz? Afrika ilə əlaqəli bir kitab üzərində işləyirəm. Düzdür, mən bunun adını heç bir yerdə bəyan eləməmişəm. Adı Ləpirçidir. Silsiləvi kitab olacaq. Bu Afrika Afrikada etnik qruplardan danışır, orada olan onların təbiətindən, onların mədəniyyətindən, onların dünya görüşünü əks etdirən bir kitabdır. Və bu kitab, kitabda baş verən hadisələr 19-cu əsrin ikinci yarısında cərəyan edir. O vaxtı məhz Afrikaya müstəmləkə siyasəti ilə Avropadan bəzi ölkələrin gəldiyi dönəmlərdir. Artıq Afrikanın müstəqilliyinin aradan getdiyi və müxtəlif ölkələrin tabiçiliyinə keçdiyi bir dönəmdir. Çox maraqlı bir məqamdır. 19-cu əsrin ikinci yarısı. Orada baş verən, bax, bu cür təsəvvürləyin, həm daxili ixtişaşlar orada həmişə güclü olub. Bir də kənardan bir qüvvələr ora gəlir. Bax, bu iki güclü cərəyanın fonunda mən o romanı qələmə almışam. Bir ləpirçidən danışır. Hər kitabda onun həyatından, onun axtarışlarından, həyata baxışından və eyni zamanda Afrikada olan bu dediyim etnik qruplar arasında olan ixtişaşlar, bir də orada müstəmləkə siyasəti ilə gəlmiş dövlətlərin ixtişaşlarını əks etdirən bir kitabdır. Demək ki, qarşıda bizim maraqlı bir roman gözləyirmiz var ki, tez bir zamanda o romanı oxuya biləcəyik. Rövşən müəllim, isti Azərbaycanı tərk edib üst tutursuz soyuq bir məkana, Antarktidaya gedirsiniz. Təbii ki, ora getməyinizin xüsusi səbəbi var. Özü də az bir müddətə əhatə etməyəcək bu səfəriniz. Nə ilə bağlı, niyə məhz Antarktida, orada sizin nə cəlb elədi? Səfərlərin təbii ki, psixoloji faydaları var. Bu barədə nə qədər istəsək danışmaq olar. İnsan səfərlərdə özünü kəşf edir, insan səfərlərdə əvvəl qarşılaşmadığı insanlarla, mədəniyyətlərlə qarşılaşır. Mən 3 dəfədir ki, Afrikaya getmişəm də. Bu səfərlərim olmasaydı, mən düşünürəm ki, bu kitabım elə gözəl, elə zəngin, elə duyğusal alınmazdı. İlkin olaraq kitabı verdim, bizim redaktor oxudu və redaktor dedi ki, bu kitabın ab-havası digər kitabların ab-havasından çox fərqlənir. Antarktidada da eyni hədəfi mən güdürəm. Antarktida ilə əlaqəli bir mövzu barəsində bir araşdırmamızın davamı olaraq ora gedirəm. Həmçinin də mənim Antarktida barəsində yazacağım, bu səfərlə əlaqəli yazacağım kitab üçün bir material əldə edirəm. Rəşəm əm, nə yazacağınızı yəqin ki, artıq təxmin eləmişsiniz, yoxsa gedib oradakı mühiti görəndən sonra o mövzu sizin fikrinizə gələcək? Mövzu tamlığı ilə məndə hazır deyil. Hər hansı bir kitab üzərində ilk olaraq hansı bir xətləri beynimdə formalaşır. Sonra biraz araşdırandan sonra onu artıq o belə deyim skeletinə ətə cana başlayır gəlməyə, yavaş-yavaş mövzular tamlığı ilə dolğunlaşır, dialoqları işləyirəm. Bu səfəri maraqlı edən tərəflərdən biri də budur ki, bu səfərə çox tanınmış bioloqlar, zooloqlar cəlb olunub, Antarktida ilə əlaqəli böyük məlumatları olan şəxslər cəlb olunub və bütün səfər boyu gündə bir neçə dəfə onların təlimləri olacaq. Və Antarktidaya gedəndən sonra biz qütb stansiyalarında orada qalacaq və orada olan elmi araşdırma nə cür baş verir, onlarla yaxından maraqlanacaq. Ona görə bu səfərdən mən böyük bir gözləntilərim var, həm elmi tərəfdən, həm fikirləşəm ki, bu kitabı daha yaxşı yazmağım üçün bir stimul olar. Rövşən müəllim, bu qədər işin içində siz həmçinin idmana da vaxt tapırsınız. Bəlkə də belə gənc qalmağınızın, belə pozitiv, dinamik olmağınızın səbəbi də idmandır. Yoxsa yox? Mən həyatda iki işlə mütəmadi olaraq məşğul olmuşam. Biri kitab mütaliəsi, həyatımda həmişə kitaba yer olub. Bir də idman. Həftədə ən azı 3 dəfə idmanla məşğul oluram. Yəni, hara geçsəm də, hətta xaricə gedəndə belə elə hotellər seçirəm ki, oranın fitness zalı olsun orada. Yəni bu idman məşqlərini mütləq olaraq, yəni bunu icra etmək bir həyat tərzidir. Əslində idman insanı gümrah saxlayır. İnsan daim aktiv həyatla məşğul olduğuna görə yaşı mümkündür ki, 50 yaşı, 60 yaşı olsun. Ancaq cavanlarla həmişə rəqabətdə olur, həmişə aktiv həyat tərzi keçirir. Özünü artıq öz yaşına uyğun hiss eləmir. Mühüm olan yaşın neçə yaşlı olmağı deyil. Əsas insanın ruhu
cavan olsun və təravətli qalsın. Rəşim əm, sonda sizin təcrübənizdən yararlanacağıq. Çünki gənclərimizə məsləhətlərinizi, tövsiyələrinizi verməlisiniz. Siz gənc yazarlara, bizi izləyən maqlara nəyi tövsiyə edərdiniz? Hər bir yazıçının mən bir vəzifəsi, bir borcu bilirəm ki, öz keçdiyi həyat yolunu danışsın və mümkündür ki, bunlar sonradan cəmlənəcək və daha mükəmməl bir yaradıcılıq yoluna çevriləcək və əvvəldə gedən yazıçıların çəkdiyi zəhmətləri ardınca gələnlər çəkməyəcək. Yaradıcılıqda ən önəmli insanın öz işində məyus olmamağıdır. Çünki ilk addımda onu uğur gözləmir. İlk yazdığı kitab da hamı tərəfindən qəbul olunmayacaq. Tənqid edənlər də olacaq, pis rəy yazanlar da olacaq. İnsan yerə məyus olmasın və öz üzərində daim işləsin. İkinci tövsiyə olaraq onu deyirəm ki, araşdırmaq istədiyi, yazmaq istədiyi mövzu barəsində çoxlu bir araşdırma və mütalə aparsın. Bir yazıçı barəsində oxudum, deməli, bir əsər yazıb, sonra bu əsərlə əlaqəli buna sual ünvanlayırlar. Bu da o oxuculara deyir ki, bu barədə mənə sual verməyin, çünki bu mövzu barəsində elə də dərin biliyim yoxdur. Məsələn, mənim üçün bu absurd gəlir. Əgər bir mövzuda sənin dərin biliyin yoxdursa, nəyə görə o mövzuda kitab qələmi alırsan? Bu artıq mənə görə xəyanətdir. Yazıcı ilk olaraq dediyim kimi bu mövzuları dərin bilir və ondan sonra əsəri qələmə alır. O əsəri uğurlu olacaq. Təşəkkür edirik Rəşim əm. Çox sağ olun. Dəyərli məsləhətləriniz, tövsiyələriniz üçün sizə uğurlu səfər arzulayırıq. Ümidvarıq ki, bu səfərdən sağ salamat qayıdıb bizə maraqlı bir əsər, kitab bəxş edəcəksiniz. Çox sağ olun. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Sizin kollektivə təşəkkür edirəm. Sizin tamaşaçılara təşəkkür edirəm. Çox maraqlı mövzudur və məxsusən də gənclərlə gənc auditoriyaya xitab eləməyiniz çox önəmlidir. Ona görə ki, indiki dövrdə gənclərin bizim himayəyə ehtiyacı var, məsləhətə ehtiyacı var. Bir də verdiyiniz sual, gənclərə nə tövsiyə edərdiniz? Məncə bütün bu veriliş artıq o sizin sualınızın bir cavabı da oldu. Bir tövsiyədir, bir xitabdır. Təşəkkür edirik, çox sağ olun. Təşəkkür edirik, çox sağ olun.